Biri vardı, biri yoxdu. Bir vaxtlar bir dəvə yaşayırdı. Bu dəvənin çox gözəl və əzəmətli buynuzları var idi. Tək buynuzları deyil, onun həm də çox gözəl və qalın quyruğu da var idi. O zamanlar maralın buynuzu, atın isə quyruğu yox idi. Daha doğrusu, maral keçəli idi, atın isə quyruğu çirkin və nazik bir ipə bənzəyirdi. Bir gün dəvə su içmək üçün gölə gəldi. O, sudakı əksini görüb heyranlıqla öz-özünə düşündü. Eh, mən nə gözəlim, mən dünyanın ən gözəl heyvanıyam. Sonra meşədən sizcə kim çıxdı? Maral. Maral kefsiz idi və gözlərindən yaş axırdı. Sənə nə olub, ay maral? Dəvə soruşdu. Nə üçün kədərlisən? Meşə heyvanları məni fəxri qonaq kimi bir məclisə dəvət ediblər. Maral dedi. Bu ki gözəl xəbərdir. Yeyib içərsən. Dəvə marala cavab verdi. Məclisə bu qədər çirkin, keçəl başla necə gedə bilərəm? Orada pələng olacaq, nə qədər gözəl bir xəzə sahib olduğunu yaxşı bilirsən. Xahiş edirəm dəvə, mənə buynuzlarını borc ver. Yalnız 2-3 saatlik məclisə gedim, sonra qaytaracağam. Bu axşam, olmasa sabah səhər, mütləq qaytaracağam. Yaxşı, dəvə səxavətlə cavab verdi. Həqiqətən, olduqca çirkin görünürsən, mən sənə kömək edəcəyəm. Buynuzlarımı götür. Dəvə buynuzlarını çıxarıb marala verdi. Maral buynuzları taxıb, gururlu bir baxışla sürətlə oradan uzaqlaşdı. Hey! Dəvə onun ardınca qışqırdı. Buynuzlarımı ləkələməməyə diqqət yetir. Biraz getmişdi ki, meşədə maral bir atla qarşılaşdı. Salam! At dedi. Yaxşı buynuzların var. Bunu haradan əldə etmisən? Bəli, buynuzlarım əladır. Maral cavab verdi. Bu buynuzları mənə dəvə verdi. Xahiş etsəm dəvəyə, bəlkə mənə də yaxşı bir şey verər, deyə at öz-özünə düşündü. Dəvə hələ də gölün sahilində durub su içir, ətrafa baxırdı. Günün xeyirli olsun, əziz dəvə, at salamlaşdı. Nə gözəl quyruğun var, mənimlə dəyişməyə razı olarsan mı? Uzun müddətlik deyil ha, yalnız bir axşam üçün, heç olmasa səhərə qədər. Sənin heyranın olan gənc bir dişi atla görüşəcəm. Bir düşün, sənin quyruğunla onun görüşünə getsəm, nə qədər xoşbəxt olacaq. Atın sözləri dəvənin xoşuna gəldi. Doğrudan, heyrandı mənə deyirsən? Yaxşı, dəyişək, yalnız çirkləndirmə ha. Axı bu dünyanın ən gözəl quyruğudur. O vaxtdan bəri çox günlər və illər keçdi. Maral hələ də buynuzları dəvəyə qaytarmadı və atın küləklə yerlənən uzun və gözəl bir quyruğu var. Beləliklə, dəvə bəzəksiz qaldı. Ancaq yenə də ümidini itirmir. Buna görə də indi də hər dəfə su içmək üçün çayın kənarına gələndə davamlı olaraq ətrafa baxır. Hələ də maralla atın ona buynuzunu və quyruğunu verməyə gələcəklərini gözləyir. Bu səbəbdən dəvə həmişə belə kədərli görünür. Biri vardı, biri yoxdu. Bir yumurtadan balaca bir dinozavr çıxdı. O ətrafa baxdı. Nə anası, nə atası, nə nənəsi, nə babası heç kim yox idi. Balaca dinozavr biraz ot yeyib anasını axtarmağa getdi. Gəzə-gəzə gedirdi. Birdən qarşısına böyük bir dinozavr çıxdı. Böyük dinozavr, təsadüfən sən mənim anam deyilsən? Kiçik dinozavr soruşdu. Yox, mən sənin anan deyiləm, deyə böyük dinozavr cavab verdi. Mən sənin anan deyiləm. Bax, mənim qısa quyruğum var, sənin isə uzun quyruğum var. Mən sənin anan ola bilmərəm. Kiçik dinozavr ah çəkdi və yoluna davam etdi.
birdən qarşısına başqa böyük bir dinozavr çıxdı. Böyük dinozavr, təsadüfən sən mənim anam deyilsən? Kiçik dinozavr soruşdu. Yox, deyə böyük dinozavr cavab verdi. Mən sənin anan deyiləm. Bax, mənim başım böyükdür, sənin isə başın balacadır. Mən sənin anan ola bilmərəm. Kiçik dinozavr yenə ah çəkdi. Əlacsız yoluna davam etdi. Meşə ilə gedirdi ki, başqa böyük bir dinozavrlə rastlaşdı. Böyük dinozavr, təsadüfən sən mənim anam deyilsən? Kiçik dinozavr soruşdu. Yox, deyə böyük dinozavr cavab verdi. Mən sənin anan deyiləm. Bax, mənim 3 buynuzum var. Amma sənin buynuzların yoxdur. Mən sənin anan ola bilmərəm. Yazıq kiçik dinozavr ah çəkdi. Bilmədi nə etsin. Yenə yoluna davam etdi. Ediləcək heç bir şey yox idi. Gəzə-gəzə çəmənliyə gəlib çıxdı. Birdən gördü ki, çəmənlikdə uzun boyunları, kiçik başları və uzun quyruqları olan çoxlu dinozavrlar var. Həm də onların buynuzları yox idi. Bəziləri ağacdan ot və ya yarpaq çeynəyir, digərləri isə çayda çimirdilər. Böyük dinozavrlar, balaca dinozavr ucadan dedi, bəlkə mənim anam sizin aranızdadır. Böyük dinozavrlar kiçik başlarını ona tərəf çevirdilər və onlardan biri dedi, Kiçik dinozavr, biz sənin ananın kim olduğunu bilmirik, amma əminik ki, sən bizim kimisən. Bax, səndə də bizim kimi balaca bir baş, uzun quyruq var. Bizimlə qal və biz sənin ana və atan, nənə və baban, qardaş və bacın olarıq. Biz böyük bir ailə olarıq. Kiçik dinozavr çox sevindi və artıq böyük dinozavrlarla yaşamağa başladı. Afrikanın ən isti nöqtəsində bir balaca ilbiz yaşayırdı. Onun adı Uli idi. Uli bütün günü hansısa bir budağın altında yatır və demək olar ki, öz həyatından razı deyildi. Çünki o, Afrikanın isti havasını heç sevmirdi. Bütün günü hava isti və ancaq isti olurdu. Balaca Uli'nin həyatındakı tək sevinci yağış idi. Amma orada tez-tez yağış yağmırdı, sadəcə ildə bir neçə dəfə yağırdı. Uli o qədər yorulmuşdu ki, bir gün qərar verdi ki, qoy onu quşlar yesin və bu istidən canı qurtarsın. O, budağın altındakı yuvasından çıxdı və daşın üzərində uzandı. Elə o deyəgə, həmin daşın üzərinə bir balaca quş qondu. Quş Uli'ni görən kimi tez onun yanına getdi. Axmaq Uli, quş dedi, sən bilmirsən ki, əgər daşın üzərində uzansan, səni mütləq hansısa bir quş yiyəcək. Qoy məni hər hansı bir quş yesin. Mən artıq bu istidə yaşaya bilmirəm. Uli cavab verdi. Niyə axı məni yemirsən? Mən axı ilbizləri yemirəm. Mənim mədəm çox balacadır. Quş cavab verdi. Əgər Afrikada yaşamaq sənə bu qədər çətindirsə, niyə axı başqa bir yerə getmirsən? Yağış yağan yerlər axı çoxdur. Axı mən ilbizəm. Harada yaşayacağıma mən özüm qərar verə bilərəm? Uli heyrətləndi. Mən çox balacayam və çox köməksizəm. Həm də mən çox yavaş hərəkət edirəm. Bir də ki, mən harada yağış yağdığını bilmirəm. Mən elə yer tanıyıram, elə indicə oradan gəlirəm. Mən Afrikaya gəlmişəm ki, qışı burada keçirəm. Quş dedi, istəyirsən mən səni oraya aparım. Yox, əgər sən istəyirsənsə, hansısa bir quş gəlib səni yesin, burada qala bilərsən. Uli çox düşünmədi. Düzdür, mən oraya, yağışın yağdığı yerlərə getmək istəyirəm. Burada qalıb bir quşun yemi olmaq istəmirəm. Uli dedi, onda sən mənimlə birlikdə uçmalısan, mən razıyam. Uli dedi, bu ki Afrikanın isti havasından yaxşıdır, amma mənim səninki kimi qanadlarım yoxdur. Yaxşı, bir şey fikirləşərik, quş dedi. Axır ki, Uli'nin həyatı bir məna ilə dolmuşdu. O, balaca quş ilə səyahəti çıxmağı gözləyirdi. Balaca quş isə oturub bütün günü düşünürdü ki, ilbizi necə oraya aparsın? Balaca quş, dərzi quşdan xahiş etdi ki, ona bir cip tiksin. Dərzi quş isə tez bir zamanda böyük bir yarpaqdan ona bir cip tikdi. Buraya balaca ilbiz Uli rahatlıqla sığışa bilərdi. Quş isə bu cibi öz dimdiyində saxlayırdı. Və nəhayət səyahət günü gəlmişdi. İlbiz Uli son dəfə ətrafına yaxşıca baxdı və yarpaqdan düzəldilmiş cibə girdi. Balaca quş onu dimdiyinə aldı və səmaya qalxdı. Səyahət bir neçə gün getmişdi. Səyahət zamanı balaca quş arada yerə düşürdü. Həm dincəlirdilər, həm də balaca ilbiz ilə bir şeylər yeyib qarınlarını doyururdular.
Bir gün səhər, günəşin doğuşundan sonra İlbiz Uli sərin bir hava hiss etdi. Bu hava Uli'nin ürəyini sevinclə doldururdu. O indi başa düşmüşdü ki, nəhayət ki o istədiyi yerə gəlib çatmışdı. Balaca quş yavaşca Uli'ni yerə bıraxdı. Özü isə yuva qurmaq üçün yeni bir axtarmağa uçdu. Balaca İlbizin isə ev axtarmağına ehtiyac yox idi. Axı o evini belində daşıyır.